Hadisə rayonun Arıqdam kəndində baş verib. Əraziyə Dövlət Yanğından Mühafizə Xidməti Gədəbəy rayon Yanğından Mühafizə hissəsinin qüvvələri cəlb olunub. Vətəndaşa məxsus ümumi sahəsi 300 kvadrat metr, 7 otaq və qarajdan ibarət 2 mərtəbəli fərdi yaşayış evində məişət qazının sızması nəticəsində partlayış baş verib. Nəticədə evin birinci mərtəbəsindəki qarajın dəmir qapısı və ikinci mərtəbədəki aynəbəndin pəncərə çərçivəsi yerindən çıxıb. Evin döşəməsi qismən deformasiyaya uğrayıb və evə ziyan dəyib. Hazırda hadisə ilə əlaqədar araşdırma gedir. Kamran Əskiparalı, Rüfət Tağıyev, Evgiz Abdurrahmanov, Dünya TV.